Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun, xoş gəldiniz birinizi. Mən Orxan Əli. Bugün sizlərlə bərabər sınağımızda olan 25 məntiq sualın izahına baxmış olacağıq. Təbii ki, ikinci hissəsinə, birinci hissəsinə baxıbsınız. İndi isə 70-dən 95-ə qədər olan sualların izahını görmüş olacaqsınız. Baxaq görək hansı suallar var idi. Deməli, 71-ci sualda deyir ki, nə deyir? Sual işarəsi yerinə yazacaq cavabı tapın. Hesab əməllərinə aid bir sualdır. Hesab əməllərinə aid bir sualda təbii ki, həmişə bizim üçün daha rahat olan bir üsul görsənir. Amma ondan qabaq burada bir şərt verdiyini görürəm. O şərti reallaşdıraq, gerçəkləşdirək. Ondan sonra isə davamı gətirmiş olarıq. A bərabərdir 2B yazıb. Normal olaraq mən bilirəm ki, burada ancaq rəqəmlər yazıla bilər. Ona görə B-nin yerinə 1, 2, 3 və 4 qiymətlərlə başqa hər hansı bir qiymət düşünə bilmirəm. Yəni 5 və ondan yuxarı qiymətlər olmaz. Niyə? 2-nin yerinə daha doğrusu B-nin yerinə nəhayət ki dedik. B-nin yerinə 5 qoysam onda olacaq 10. A-nın qiyməti 10 ola bilməz. Bu 4 qiymətin 4-ünü də yoxlayacaqmı? Təbii ki, xeyr. Yəni sadəcə ilkin olaraq tapdım ki, B-nin ala biləcəyi qiymət 1, 2, 3, 4-də ondan başqa ala bilməz. Sonra misal hissəsinə gəlib baxanda bölmə hissəsi daha rahat olan tiplərdəndir. Tələbələri qorxmağına baxmayaraq, məsələn, böyük həcmindən qorxular çəkinirlər sadəcə yəqin ki. 3-ü C6B-yə vuranda bu hissəyə yazılır. Oradan həsə bir nəticə çıxarda bilməzsən. Amma bilirəm ki, mən C-ni C6B-yə vuranda bu hissəyə yazır da 5C A hissəsinə. Əla. Niyə əla? Çünki C-ni C-yə vurmaq hissəsi var. Yəni ilk rəqəmləri eyni hərflərlə ifadə olunursa, onu çox rahatla tapmaq mümkün olur. Mən deyirəm ki, C-nin yerinə 1 yaza bilmərəm. Niyə? Çünki 1-i 100 neçəyə vuranda elə özün yazmalıyam. Burada 500 neçə yazıb axı. Bir də C-nin yerinə 3 yaza bilmərəm. Niyə? 3-ü 360-a vuranda 1000-i aşan bir rəqəm eləyir. Ədəd eləyir daha doğrusu. Burada elə bir qiymət varmı? Yox. Ona görə bilirsən ki, 3 alınmırsa 4, 5, 6 dünəndən alınmır və yazıla biləcək yeganə qiymət qalır 2 qiyməti. C-nin yerinə 2-ni yazsın. 2-ni 200-ə vuranda 400 eləyir. 260-a vuranda da təxminən 500 neçələrsə gedib çıxır. 520-lərə. C-nin yerinə 2-ni tapdıq. Oldu əla. C-nin yerinə 2 gedəndən sonra avtomatik olaraq B-nin ala biləcək qiymətlərin içərisindən 2-ni çıxırsan, bir də 1-i çıxırsan. Niyə? Çünki B-nin yerinə 1 olanda 2 var. 1 A-nın da qiyməti 2 olmuş olur. 1-2 qiyməti getdi, qaldı 3 ya da 4 qiymət. 3-4 qiymətində isə 1 var. 4 dənə qiyməti yoxlayasan. Bir də var 2 dənə qiyməti yoxlasan. İndi yoxlayacaqsan A-nın yerinə, misal üçün B-nin yerinə daha doğrusu 3 yazıb A-nın yerinə 6 düşəndə. Alınır yoxsa alınmır? 6, 3, 3, 6. İndi B-nin yerinə 3 yazım. 3 dəfə 3-ün 9, 3 dəfə 6, 18, 8 yazım. 1 yadda, 3 dəfə 2, 6, 1 yadda 7. 630-dan 789 çıxa bilərsənmi? Xeyr, təbii ki. Deməli, 6, 3 qiyməti olmaz. Deməli, B-nin qiyməti 100% 4-dür. B-nin qiyməti 100% 4-dür. A da həmin məqamda alır 8 qiymətini. A da olur 8. Çünki 2-yi 4-də vurdu, nədir? 8. Hə, indi 100% yoxlasaq, alınacaq. Başqa heç bir şey alma ehtimalı da qalmamışdı zaten. Yoxlasam 3 dəfə 4-ün 12, 2 yazıram 1 yadda, 3 dəfə 6, 18, 1 yadda 9 yazıram 1 yadda, 6 bir də yaddaydı 7. 844-dən həqiqətən 792 çıxanda 52 eləyir, yadda heç nə qalmır. Yadda heç nə qalmır deyərkən, yəni 4-dən 2 çıxdıq, 14-dən 9 çıxdıq, 8-dən 7 verəndə heç nə qalmamışdı, onu nəzərdə tuturam. A 8 idi, yuxarıdan aşağı indirsək olur 528. 2-ni 4-ə vursam 8, 2-ni 6-ya vursam 12 yazıram 1 yadda, 2-2-yə vursam 4 bir də yaddaydı 5. Hər şey qaydasındadırsa, A-nın qiyməti 8, B-nin qiyməti 4, C-nin qiyməti 2 yazırıq. 8, 4, 2-nin hasili isə bizə verir 64. Cavabımız oldu 71-də A variantı. Hər tərəfə fikir vermək lazımdır. Yəni A burada bərabər 2B hissəsində fikir vermək lazımdır. Bir də dediyim kimi ən çoxsa kömək olacaq hissələrdən biri bölmədə eyni rəqəmlərin əvvəldə bir-birinə vurulması hissəsidir ki, çox köməyimizə çatmış olur. 72-ci sual. Şəkildəki 6 sm və 10 sm ölçülü düzbucaqlı fiqur L formalı eyni ölçü fiqurlardan əmələ gəlmişdir. Belə L formalı fiqurlardan neçəsi birləşərək ən kiçik ölçülü kvadrat əmələ gətirə bilər. Baxın, şəkildəki 6 sm və 10 sm ölçü düzbucaqlı fiqurlar deyirsə, təbii ki, normal olaraq N6 uzunluq 10 olar. Burada 6-dırsa, burada 6-dır. Burada 6-dır, burada 6-dır. Burada 10-dur. Bizdən nə istəyir? Deyir ki, şəkildəki 6 sm L formalı eyni ölçülü fiqurlardan əmələ gəlmişdir. Lap yaxşı. Belə L formalı fiqurlardan neçəsi birləşərək ən kiçik ölçülü kvadrat əmələ gətirə bilər. Burada ümumi olaraq düzbucaqlını deyir. Çünki şəkildəki 6 sm və 10 sm ölçülü düzbucaqlı fiqur deyir. Ümumi olaraq düzbucaqlını deyir. Tək-tək baxmağımız düz deyil. Yəni bura 6-dır. 2 ilə bölünüb deyə bura 3, bura 3 yazsan. Uzunluq 10-dur. Ona görə bura yazsan 5, burada yazsan 5. Yəni birinin ölçüsünü desəydi ayrıca qeyd edərdi. Ümumi şəkildə yazıb deyə belə yazmazdıq. 3, 3, 5, 5. İndi məndən istəyir ki, bunların neçəsi birləşərək ən kiçik ölçülü kvadrat əmələ gətirməlidir. İki mərhələ düşünəcəyik. Birincisi, mən kvadratı
hansı prosesi tətbiq eləsəm ala bilərəm? Ən kiçik kvadrat deyir deyə. Mən bilirəm ki 5 5 cəm eləyir 10. Mən hansısa bu 3 ilə cəmi gətirib 10 ala bilməyəcəm. Ala bilsəydim n-nə, uzunluğa daha doğrusu hər hansı bir kvadrat artırmazdım, düzbucaqlı artırmazdım. Amma bu cəm 10 elədiyinə görə 10-la bu 3-lərlə bərabər mən onun 10-a bir kvadrat yarada bilmirəm. Ona görə məcbur bu tərəfə bir dənəsini də əlavə eləyirəm ki, qoy bura olsun 15. Hə, artıq bu 3-dən mən 15 yarada biləcəm. Necə? Aşağısına 1, 2, 3 dənəsini çəkməliydim. Biraz səliqəli çəkdim, ona fikir verməyin, əsas misalın həllidir. Mən əgər birini bu sağ tərəfə, 2 dənəsini də, 3 dənəsini də aşağıya artırsam, hə, onda ən kiçik ölçülü kvadratı əmələ gətirə bilərəm. Yəni artıq 15-in 15-ə bir kvadrat əmələ gətirdim. Yenə deyirəm, 10-la düzəldə bilmədim. Məcbur bunda yarısını artası deyirsən ki, bu artırırsansa bütöv artırmalısan. Çünki ümumi uzunluğu bilmirsən. Birini artırdın oldu 15, bura 15 isə burada 15 olmalı ki, bir kvadrat əmələ gəlsin. 15-in 15-ə kvadrat əmələ gətirəndən sonra səndən soruşur ki, belə L formalı fiqurlardan neçəsi birləşərək ən kiçik ölçülü kvadrat əmələ gətirə bilər? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 dənə hissə var. O 15 dənə neçə dənə? 2 dənə, hərəsinin içində 2 dənə də düzdür. 15 dənəni vurursan 2-yə, çünki hər düz bucağın içərisində 2 dənə L formalı fiqur var idi. 15 də 2 vuran deyilir neçə? 30. Yəni 30 belə L formalı fiqur birləşərək ən kiçik ölçülü kvadratı əmələ gətirə bilər. Cavabımız oldu 72-də C variantı. Gəldik 73-ə. Çox qəşəng və maraqlı, məntiqli suallardan biri. Ümid edirəm ki, yaza bilibsiz. 100 nəfərlik bir otaqda solaxaların sayı 99% təşkil edir. Bu göstəricinin 98% olması üçün, yəni solaxayların faiz nisbəti 98 olmasını göstərməsi üçün deyir, otaqdan neçə nəfər solaxay çıxmalıdır? Mən bilirəm ki, 100 nəfərdən 99% təşkil edildiğine görə 100-ün 99%-i tapsan edir 99 nəfər. Yəni tapmasan da konkret tez görsənir. 100 nəfərin 99%-ni dediyinə görə mən bilirəm ki, otaqda 99 dənə solaxay şəxs var. Solaxay. Bir nəfər də sağ əllə yazan var. Bir nəfər də sağ əllə. İndi məndən istəyir ki, bu faiz nisbəti 98-in 1-ə dəyişsin. Əgər qoçaq tələbəsinizsə, birisi də mən qoçaq tələbə kimlərə deyirəm. Gətirib B bəndini yazacaqsınız, deyəcəksiniz 99-dur, birinin çıxım eləsin 98%. Amma həmin məqamda nəyi unutmuş olacaqsınız? Biri var sən bunu, yəni cavabımız B bəndi deyil, 100 üzərindən hesaplayasan. Biri var 99 üzərindən hesaplayasan. Yəni 100 üzərindən hesaplayanda 98 desəydik 2-in 98 olardı. 97% olsun desəydi 97-in 3 olardı. Amma bu 100 üzərindən hesaplanmır axı. Yəni necə düşünə bilərsən ki, 99 nəfərin, yəni 99 nəfərin 98% tapmaq üçün, yəni %98-i eləyərmi? 98 nəfər. Yox. 100-ün 98%-i 98 eləyirsə, yəni bunu hesaplamağa ehtiyac yoxdur, amma hesaplasan belə bu 97,4 neçəsə eləyir. Amma hesaplamadan da məntiqdən görürsən də, mən deyirəm, bax, 100-ün 98%-i 98 eləyir. 99-un 98%-i 98 eləyə bilməz axı. Ən azından bir fərqləri vardı ona. Amma ürəyin durmur, vurub hesablaya bilərsən. 99-u 98-ə vurub 100-ə böləndə 97,4 neçəsə eləyir. Yəni bu artıq 98% təşkil eləmədi. Ona görə yəni düşünmür ki 99 nəfərdən bir nəfər çıxsam və həmin vəziyyəti yaratmış olaram. Xeyr, 99 nəfərdən 50 nəfər çıxartmalısan. Bax, 99 nəfər solaxaydan 50 nəfər solaxayı çıxardanda otaqda qalır 49 nəfər solaxay, bir nəfər sol, bir nəfər də sağ əllə yazar. İndi otaqda cəmi neçə nəfər qalıb? 50 nəfər qalıb. Onda deyirsən ki 50 nəfərin 100% isə 49 nəfərin neçə faizdir x. Həqiqətən bunu hesaplasan olur 98%. X-in 98% eləmiş olur. Yəni 49 nəfərin artıq 98% təşkil edir. Bir nəfərlə işin yoxdur. Çünki o bir nəfər sağ əllə yazan otaqda daima qalmalıdır. Bu göstəricinin 98% düşməsi üçün deməli nə etmək lazımdır? 50 nəfər çıxartmaq lazımdır ki, oradan nə olsun? Burada solaxayların sağ əllə yazanlara faiz nisbəti 98% olmuş olsun. Cavabımız olur 73-də D variantı. Nə çətin sual deyildi, nə də ilkin olaraq ən asan suallardan saymaq olmaz. Gəldik 74-cü suala. Deyir 3 göy, 2 çəhrayı, 2 sarı, 1 narıncı qovluq olan qovluq rəfdə soldan sağa ilə yerləşdirilməlidir ki, çəhrayı qovluqlardan heç olmasa birisi nəysə şərtləri verir, bizdən nə istəyir? Deyir ki, qovluqlar yuxarıdakılar nəzərə alınaraq rəflərə düzülübsə, aşağıdakı variantlardan hansılar, haftaki hansı soldan sağa ilk 4 yerdəki qovluqların ardıcıl düzülüşü ola bilər?
Yadda saxlayın, əgər bunu həll eləmək istəyirsinizsə, bəzi tələbələr ola bilər ki, bunun bütün ehtimallarını yaratmağa çalışsın, amma bu vaxt itkisindən başqa bir şey deyil. Zaten bunun bir neçə ehtimalı var olduğunu bilirsən. Ona görə də biraz vaxta qənaət eləmək üçün elə burada verilən 4 dənə olan hissədən istifadə edəcəksən. Yəni başqa ehtimal düşməyinə ehtiyac var ki, zaten bu 4 düzülüşü özü verir. Sən də neyəsən? Davamını gətirəcəksən ki, bu 4 dənə düzülüşü verəndən sonra 8 dənə rəng var idi axı burada. Düzdür? 3, 6, 7, 8, bəli. 8 dənə rəng var. Mən bilirəm ki, burada 5-ci, 6-cı, 7-ci, 8-ci yerlərdə mən özüm düzəldəcəm. Yəni bunu artıq şərtlərə uyğun tətbiq eləməliyik. İlk 4 düzülüş belə olsa, davamını gətirə bilərəmmi? Şərtlərə görə birinci şərti yoxlayırıq. Deyir ki, çəhrayı qovlardan heç olmasa biri sarı qovla yanaşı olsun. Çəhrayı sarı ilə yanaşı olsun deyir. Buraya yazıram çəhrayı ilə sarı. Heç olmasa biri, ikisi də ola bilər, amma heç olmasa biri yanaşı olsun deyir. Baxıram çəhrayı sarı, heç olmasa biri deyir ki, zaten yanaşıdırlar. Burada bir problem yoxdur. Əla. Göy qovlar üçü yanaşı dayanmasın. Laf yaxşı, göy qovlar üçü yanaşı dayanmasın deyir. Hə, burada konkret bir cümlə var. Deyir ki, soldan 5-ci yerdə göy qovluq dayansın. Yəni bütün ehtimallarda bu belədir. Soldan 5-ci yerdə göy qovluq dayansın. Bundan əvvəl şərtdə nə deyirdi? 3 göy qovluq yanaşı dayanmasın deyirdi. Amma baxıram ki, burada göy və məcburən bura göy yazmalıyam. Çünki bu şərtdə deyir. Mən hər hansısa bir ehtimal formasında yazmıram onu. Şərtdə öz deyir ki, 5-ci yerdə göy qovluq dayansın. Amma əvvəldə deyir ki, 3 göy qovluq yanaşı dayanmasın. Deməli, mən bilirəm ki, %100 birinci ehtimalımda ilk 4 dənə rəng düzülüş olması kimi ola bilməz. Çünki 3 dənə göy məcburən yanaşı düşür. Bu isə olmaz. İndi keçək ikinciyə. Narıncı, göy, sarı, göy. Narıncı, göy, sarı, göydən narıncı getdi, qalmadı. Göylərdən ikisi gedib, bir dənə göy qalıb. Sarılardan da biri gedib, biri qalıbdı. Bir sarı, iki çəhrayı, bir də göy qalıbdı. Bir sarı, iki çəhrayı, bir dənə də göy qalıbdı. Bu hissəyi yerləşdirmək üçün. Ne deyir ki, səhra, yeni rəng çıxdı. Səhra. Çəhrayı qovluqlardan heç olmasa biri sarı qovluqla yanaşı olsun. Çəhrayının sarı ilə yanaşı olmasını istəyir məndən. Baxın, hal-hazırda daha konkret olanları yazaq, onları da qeyd elə. Hələ ki, çəhrayı ilə sarının yanaşı olduğunu görmürəm. Mən yaratmalıyım həmin vəziyyəti. Soldan 5-ci yerdə göy yazmalıydıq həmişə. Bunu yazdım bura göyü. 2-dən 3 dənə göy yanaşı olmadı ki, yox, təkrarlamadı. Sarı qovluğun yanında narıncı qovluq dayanmasın. Dayanmayıb 2-də, amma elə mən də eləməm ki, dayanmasın. Ya 1 ya da 8-ci yerdə, ya da hər ikisində sarı qovluq dayansın deyir. İndi birinci yerdə narıncı dayanıb deyir. Mən 8 avtomatik sarını yazmalıyam. Çünki ya 1 ya da 8-ci yerdə, ya da hər ikisində dayanmalı deyir. Bu şərti qorumalıyam. Ona görə 8-ə sarı yazdım. Bir göy getdi, bir sarı getdi, 2 dənə çəhrayı qaldı. Çəhrayılar da düşür bu hissəyə. İndi deyir ki, bir çəhrayı, bir sarı yanaşı olsun. Həqiqətən görsən yanaşı oldu. 3 dənə daha doğrusu göy yanaşı düşməsin, düşmədi. Sarı qovluğun yanında narıncı qovluq dayanmasın. Həqiqətən sarının yanında narıncı nə gəlir? Narıncı birinci yerdə yazıb getmişdə bir dənə narıncım var yanımda. Deməli 2 bu düzüşdən biri ola bilər. Sonra 3-ə gəldim. Yenə konkret olan bir cümləni yazaq tez. 5-ci yerdə göy dayanmalıdır. Bir də ya 1 ya da 8-də sarı olmalıdır. İndi 1-də sarı yazıb deyə 8-də yaza da bilərəm, yazmaya da bilərəm. Bunu saxlayıram. Rənglərə görə artıq məndə əlimdə qalıb bir dənə göy, bir dənə narıncı, bir dənə çəhrayı. Bir göy, bir narıncı, bir çəhrayı qalıb. 3 dənə rəng. Bunu yerləşdirə bilərəm, yoxsa yox? Göy rəng getdi. Sonra narıncı qovluq dayanmasın. Nəyin yanında? Sarı qovluğun yanında narıncı qovluq dayanmasın. Sarının yanında narıncı dayanmasın deyə. Narıncını elə yazmaq lazım ki, narıncı, göy, sarı. Bax, belə yaza bilərəm də. Bizə deyir ki, mütləq doğru demir ki, deyir bu düzüşlərdən hansı ola bilər? Sualın şərti haradaydı? Hə, ilk yerdə düzüşü ola bilər deyir. Ola bilər dediyinə görə mən bu düzüşü yazıram da. Yəni burada heç kim heç nə müdaxilə edə bilməz ki, yox. Mən ola bilərlərdən hər hansı birini yoxlayıram. 3 dənə göy yanaşı düşmədi. Əla. Soldan 5-ci yerdə göy dayandı, dayandı. Heç olmasa bir sarı nə deyirdi? Çəhrayı qovluqdan heç olmasa biri sarı qovluqla yanaşı olsun. Çəhrayılardan biri sarı ilə yanaşı olsun deyirdi. Həqiqətən də bunun əvvəlində çəhrayı ilə sarı nədir? Yanaşıdır. O da şərtdir. Doğrudur. Sarı qovluğun yanında narıncı qovluq dayanmasın. Sarının yanında narıncı qovluq dayanmayıb. Göylərin ortasındadır. Ya 1 ya da 8 ya da hər ikisində sarı qovluq dayansın deyir. Dayandırdım ikisini də. Deməli 3 də ola bilər olan hissələrdəndir deyə başqa üsulu yoxlamıram. O alınmayan hissəsi də var təbii ki. Məsələn, sarının yanında narıncını yazaram, axıra göy ataram. Deyirəm ki, alınmır. Mənə alınmamaq lazım deyil, axı alınmağı lazımdır. Alındıra bilsəm siz demək ola bilər olan hissələrdən götürə bilərsən. 2-3 var. 4-ə də baxıram. Sarı, çəhrayı, göy, narıncı. Sarı, çəhrayı, göy, narıncı. Sarı, çəhrayı, göy, narıncı. Bir sarı qaldı, bir çəhrayı qaldı, 2 dənə də göy qaldı.
Çünki hərəsinə bir dənə rəng vermişlər. Düzdür, burada sarı, çəhrayı, göy, narıncı. Hərəsinə birini çıxdım. Qaldı bir dənə sarı, bir dənə çəhrayı, 2 dənə göy. Bir dənə sarı, bir dənə çəhrayı, 2 dənə də göy qaldı. Gah ora, gah bura, gah ora, gah bura gedirik. Nəysə, qutarırıq axır ki. Sarı, çəhrayı, göy, narıncı. 5-ci yerdə 100% göy dayandığını bilirəm. Göylərdən biri getdi, qaldı bir göy, bir sarı, bir çəhrayı. Sonra bir çəhrayı, bir sarı yanaşı gəlsin deyə heç olmasa, əvvəldə gəlib o şərtdə düzdür artıq, problem yoxdur. Ya 1 ya da 8-də ya da hər ikisinə sarı dayansın deyə, indi burada dayana da bilər, dayanmaya da bilər, heç nə eləmirəm. Bir dənə göyümüz qalıb. Burada sarı qolluğun yanında narıncı qolluq dayanmasın deyir. Sarı qolluğun yanında narıncı qolluq. Yəni narıncı yanında da göy yazdım ki, qutar getdiyindən sonra sarını bura, çəhrayını bura, göyü də bura yaza bilərsən. Əksinə çəhrayını bura, sarını bura, göyü də bura yaza bilərsən. Necə istəyirsən düzülüş eləyə bilərsən. Çünki heç bir problem yaranmır. 2, 3, 4 cavabımız olur nə? D variantı. Görürsünüz, yalnız 2 də yazıb, yalnız 2, 3 də yazıb. Deməli cavabımız olur nə? 2, 3, 4. Bitdi, çox da uzatmağa ehtiyac yoxdur. Gəldik 75-ci suala. Heç bir rəqəm verilmir. Biraz çətin görsənir, amma bunun rəqəm vermirsə, deməli asan və başlaya biləcəyin bir hissəsi var. Ona görə vermir. Bunu da görmək lazımdır, görməyə bacarmaq lazımdır. Əksər misallarda bu vurma hissəsində belə olur. A vurulsun, A bərabərdir A. Amma indi orada elə bir şey yoxdur. O yoxsa başqa bir yerdə var. Dediyim kimi nədir? Bir S-lərin üzərinə S gələndə B eləməsi, bir də S-ni S-yə vuranda B eləməsi bizim üçün önəmli olan hissələrdən, giriş olan hissələrdəndir. S-nin üstünə S gələndə B eləyir, S-ni S-yə vuranda B eləyir. S-ni S-yə vuranda B eləyirsə B bərabər S kvadrat gətirib B-nin yerinə S kvadrat yazıb hesablaya bilərsiniz. Orada da 2 eləyir. 2S bərabər S kvadratsa yalnız bir qiymət ödəyir. Əlavə nəsə də eləməyə ehtiyac yoxdur. Çünki bu şərti ödəyən bircə dənə qiymət var. O da 2 qiymətidir. 2 üzərinə gəlir 2 bərabər 4 eləyir. 2 vuraq 2 bərabər 4 eləyir. Başqa hansı qiymətləri eləyə bilərsən? Heç hansı. 3 yazsan 9, 6, 4 yazsan 16, 8, 5 yazsan 25, 10 eləyir. Böyüyə gedir vurmalarda. Yəni uzun sözün qısası bircə dənə qiymətdə. S-nin 2, B-nin 4 qiymətində bu şərt ödənmiş olur. S-yə 2, S-yə 2, B-yə də 4. Şu misalımızın giriş hissəsini tapdıqsa davamı da bu formada gəlmiş olacaq. Sonra nəyə tapa bilərik? B-ni hardasa yazıbmı? B-ni bəli burada yazıb. B-nin yerinə yazıram, 4 yazıram. İndi hesablama aparıram. 4-ün üstünə 2 gələndə eləyir 6. Ümid edirəm ki, artıq D nəyin kəsişməsindədir, onu bilə bilirsiniz də. D, B ilə C-nin cəminin kəsişməsindədir. B ilə C-nin cəmini neçə eləyir? 6. D oldu 6. Əgər D 6-dırsa, A vurulsun 2, 6 elirsə, A neçə olmalıdır? A 3 olmalıdır ki, 3 2 vurum 6 eləsin. A 3-dür, A 3-dür, D 6-dır. Bəli. 3-ün üstünə 2 gələndə F-in qiyməti tapılır, 5 eləyir. Mənə lazımdır K, D, T. Birinci onlara fokuslanaq. K hardasan? Ay K. Buradadır. B-nin qiyməti 4-dür. B-yə 4 yazanda 3-ü 4-ə vursan eləyir 12. K-nın qiyməti 12-dir. T-ni də tapmaq istəyirəm. 4 dəfə 4-ün də 16 eləyir. T-də eləyir 16. Digərlərində vaxt itirmək istəmirəm, özünüz taparsınız. Əgər istəsəz. T oldu 16. K oldu 12. D oldu 6. Toplasam 34. Cavabımız olur A variantı. K, D, T cəmini istəyirdi. Misala cədvələ giriş hissəsini tapmaq lazım idi. Hardan başlayayım, necə başlayayım? Biz də tapdıq o girişi də, həllini də. Verilən sözlər cüt arasında məntiqi əlaqə analoji olan variantı seçin. Daşla müalicə stanoterapiyadır. Palçıqla müalicə isə peloterapiyadır. Dietoterapiya diyeta ilə müalicədir. Fitoterapiya bitkilərlə müalicədir. Farmakoterapiya dərmanlarla müalicədir. Somnoterapiya isə yuxu ilə müalicədir. Bunları da yadda saxlayın. Hər il demək olar ki, artıq dim yeni tipli analogiya və yaxud da ki, anagram sualları salır fərqli sözlərdən. Biz də testlərdə maksimum fərqlilikləri göstərməyə çalışırıq ki, onları yadda saxlayasınız. İnşallah ki, imtahanda qarşılaşacağınız sözlərdən olar bu sözlər. Gəldik 77-ci suala. Sual əvəzinə uyğun olan variantı seçin deyir. Şəkil tamamlamaqdır. Nə edirik? Variantlarda fərqli olan hissələrdən başlayırıq. Çünki biraz qarşı şəkil oxşuyur. O qədər də çətin şəkil deyil, amma məsləhət görmürəm ki, yəni bu şəkli bir-birinin üzərinə çəkib ondan sonra fərqli olan hissələri qeyd edəsiniz. Nə edirik? Variantlardakı fərqli hissələrdən hərəkət edirik. Birinci baxaq. Məsələn, mən baxan kimi gördüm. İnşallah ki, siz də görürsünüz artıq bunu dəfələrlə işləyibsiniz. Ortada bütöv bir düzbucaqlı var. Həm A-da, həm D-də, həm Y-də, həm C-də. Bir dənə B bəndinin bu hissəsi açıqdır. Əsas şəklimizə baxıram ki, nöqtədən hərəkət edirik. Nöqtə bizim üçün çox önəmlidir. Çünki nöqtənin yuxarısı, aşağısı, sağı, solu var. Onu müəyyənləşdirmək üçün bizə önəm kəsb edir. Yuxarı bir xətt var. Xətti tamamladım. Bir də nöqtənin bir addım sağından aşağı xətt var. Bir addım sağdan aşağı xətt var. Fikir verirsiniz. Burada bütöv bir düzbucaqlı var. Birinci əsas şəklimizdə olub olmadığını yoxlamaq lazım. Əsas şəklimizdə bütöv bir düzbucaqlı alınır.
tamamlamalı olduğumuz hissədə fikir verin, o düzbucaqlının heç bir hissəsi, heç bir xətti verilmir. Yəni mənə bütöv bir düzbucaqlı lazımdır. Bəs B bəndi bu xətt niyə yoxdur deyib B bəndini çıxırsın. Daha sonra 4-1 qaydası deyə bilərik də buna. 4-ün olub 1-ində olmamaq. 99% o səhv olur. 4-1-dirsə mən deyirəm ki, bu və bu parça 4-ündə var, amma Y bəndində yoxdur. Böyük ehtimal ki, o yanlış variantdır. Amma nə edirik? Yenə də yoxlayırıq. Nöqtədən bir addım yuxarı, bir addım sağa olan xəttin üstündə. Əsas şəklimizdə nöqtədən bir addım yuxarı, bir addım sağa olan xəttin üstündə var o şəkil. O parça. Bəs nöqtədən bir addım yuxarı, bir addım sağa tamamlamalı olduğum hissədə varmı o hissə? Yoxdur. Deməli, mən bunu özüm çəkməliyəm. Özüm çəkməliyəmsə, niyə Y bəndinin bu hissəsi boş olsun ki, deyib Y bəndini də atırsan. Daha sonra fərqli variantlarda fərqli nəyi görə bilərəm? Baxın, bu parça 4 variantda var, amma C bəndində yoxdur. Böyük ehtimal ki, o səhvdir. Nöqtənin düz paralelində bir xəttdən sonra çəkilməlidir. Əsas şəklimə baxıram. Əsas şəklimdə nöqtədən bir addım sağa gələndən sonra o parça var. Söhbət bu parçadan gedir. İndi nöqtədən tamamlamalı olduğun hissəyə keçirsən. Bir addım sağa gedəndən sonra o parçaya baxırsan ki, yoxdur. Yəni mənim öhdəmə buraxıb ki, sən variant seçəndə tamamlayarsan. Əgər mənim öhdəmə buraxırsa, mən C bəndini niyə götürüm ki, deyib C bəndini də atırsan. Qalır A ilə D variantı. A ilə D bəndinin arasındakı fərq nədən ibarətdir? Buradakı hissənin olub olmaması. A bəndində yuxarı hissə yoxdur. Görürsünüz. Amma B bəndində, C bəndində, Y bəndində, D bəndində var. Böyük ehtimal ki, A bəndi səhvdir. Çünki 4-ündə var, 1-ində yoxdur. Amma biz yenə də yoxlamalıyıq. Nöqtədən bir addım yuxarı olan xəttin üstündə. Nöqtədən bir addım yuxarıda olan xəttin üstündə bax belə bir bütöv qövs var. Tamamlamalı olduğum hissədə isə o qövsün aşağı hissəsini verib, yuxarı hissəsini mənim tamamlamağımı istəyir. Yəni, mən sadəcə bu yaşıl olan hissəni çəkməliyəm. Amma A bənd ümumiyyətlə o hissəni verməmişdi, boş saxlamışdı. A bəndini çıxırsan, cavabım qalır. Hansı variant? 77-də D variantı. Bitdi. 78. Verilən kubun ixtiyari çevrilməsi nəticəsində alınan kubu tapın. 600-də fərqlidir. Əgər belə bir kub verirsə, yəni sadəcə bir kubdan ibarətdirsə, 300-dən bağlıdırsa, onda üzlərin bir-birinə münasibəti ilə yanaşmalısan testin həllinə. Necə? Mən görürəm ki, yuxarıda olan düzbucaqlı, üçbucaq hissəsi var da. Bax, bu düzbucaqlı, üçbucaq hissəsi var. Bir dənə də burada bir düzbucaq hissəsi var. Onun birində kvadrat, romb var, birində isə ağ hissədir. Mən indi bu romb olan üzə hansı üzlərin birləşdiyini görə bilmirəm. Onların işim yoxdur. Amma ön tərəfdən ağ düzbucaqlı olan hissədən hansı tərəflərin birləşdiyini görürəm. Mən görürəm ki, o düzbucaqlı üçbucağın bir ağ tərəfinə plus birləşibdir. Bir dənə tərəfinə isə qoşa nöqtələr birləşibdir. Bu, hansı tərəfdən baxırsansa bax, heç vaxt dəyişəci bir proses deyil. Yəni, bu düzbucaqlı üçbucağın ağ tərəflərinə həmişə bu üzlər birləşməlidir. Başqa üz birləşə bilməz. Sən baxanda istiqamət baxımından sağına sonuna düşə bilərik. Amma münasibət baxımından bunlar əsla dəyişməz. Bunu təkrar etməyinizi görmək istəmirəm. Münasibət heç vaxt dəyişmir. Bir dənə bunu yadda saxlayın. Münasibət heç vaxt dəyişmirsə, gəlirsən B bəndini göndərirsən o bir tərəfə. Niyə? Mən dedim axı ki, o düzbucaq üçbucağın birinə plus birləşməlidir. Bu düz birləşib. Birinə isə o iki nöqtəli birləşməlidir. Burada iki nöqtəli yoxdur axı. Yeni bir nöqtə əmələ gətiribdir. Olmaz. Bunun iki dənə tərəf var. Qutardı getdi. Sonra C bəndində yenə bu düzbucaqlı üçbucağa həmin o ağ tərəfdən bir də nöqtə birləşdirib. Yoxdur bu nöqtənin birləşməsi. Mən görmürəm. Bəlkə görünməyən hissədə də ay müəllim deyə bilməzsən. Niyə? Çünki ağ düzbucaqlının bir-iki tərəf var da, başqa tərəfi hardan görürsən? Bu tərəfi deyirsənsə, orada romb olan tərəf. Bu tərəfi deyirsənsə, orada romb olan tərəf. Mənə lazım olan iki tərəfdir. Qutardı getdi. Sonra Y bəndinə baxıram. Y bəndində fikir verirsiniz, bu nöqtələr, qoşa nöqtələr şəkildə o düzbucaqlı üçbucağın 90 dərəcəlik tərəfində deyil. Fikir verin, bu 90 dərəcəlik bucaq buradadır. Yaxınlaşdırım, göstərirəm. 90 dərəcəlik bucaq buradadır. Düzdür? O 90 dərəcəlik bucaqda qara nöqtəni görürsən? Yox, görmürsən. Paralelindədir. Amma Y bəndində bu qara nöqtəni gətirib o 90 dərəcəlik hissəyə tərəfdən çəkib. Yox, olmaz. Belə çəksəydə düşünərdim ki, bu düzdür yoxsa nədir? Qalır 2 dənə variantın. 2 dənə variantın D bəndini çıxmaq biraz çətin idi. Bunun üç açışını çəkəndə mənə lazım olan hissəsi bu ikisidir. Plusla qoşa nöqtənin yerləşməsi. Fikir verin, plusla qoşa nöqtənin açışı, yəni üç açışı budur da. Buradan durub baxanda fikir verirsənsə, nöqtə bunun hansı tərəfindədir? Yəni plusa birləşik olan tərəf, plusa yaxın olan nöqtə sağ tərəfdədir, o birisi soldadır. Amma D bəndində fikir versən diqqətlə,
Bax D bəndində çəkirəm açılışını, üçlü açılışını. Qoşa nöqtələr bu formada, yanında da plus. D bəndinə buradan durub baxsan, çünki plusun üstündə görməlisən axı. Plusun üstündəki nöqtələrdən diqqətlə baxsan görərsən ki, bu solda, bu sağdadır. Yəni diaqonal olaraq nöqtələrin yeri, mövqeyi yanlışdır. Onu görmək yenə biraz çətin idi, amma görməmək də mümkün deyil, mümkünsüz bir şey deyil. Mən plusun üstündə qoşa nöqtəni soldan durub baxanda görürəm ki, plusun üstündə qoşa nöqtə birincisi plusa yaxınsa sağ tərəfdən çəkilir. Yəni sanki bir diaqonal bu formada çəkilib. Burada diaqonal bu formada çəkilib. Yəni artıq düzgün deyil. Yerləşmə mövqeləri səhv ona görə D bəndə gedir. 78-də cavabımız olur nə? A variantı. A bəndində nə deyir? Deyir, qoşa nöqtənin üstündə plus, sağında o romplu hissə. Durub buradan baxırsan, qoşa nöqtənin üstündə plus, sağında da romplu hissə. Birləşmə mövqeyinə baxsan, həqiqətən bax bu hansı tərəfdən birləşibdir? Qoşa nöqtələr onun iti bucaq tərəfindən birləşib. Həqiqətən burada da iti bucaq tərəfindən birləşmişdi. Daha sonra nöqtələrin mövqeyinə baxsan sol sağ, yenə burada da sol sağ hissəsində üstündədir. Hər şey qaydasındadır. Bir problem yoxdur. Gəldik 79-cu suala. 79-cu sualda bəzi sözləri tapmaqda çətin çəkərdiniz, amma biraz məntiqlə hərəkət eləsəydiniz ki, məntiq fənnən işləyirsiniz, burada logiya hissəsini görüb elə Y bəndini yazardınız cavab variantı olaraq. Düşünürəm ki, burada B ilə D-ni daha rahat tapardı. Çünki B bəndi zəncəfil sözdür. Z-Ən-C-Ə-F-İl. Bəli, zəncəfil. D bəndi zəfəran daha rahat görünən sözlər idi. Zəncəfillə zəfəran görürsünüzsə bitki olduğunu bilirsiniz. Burada isə o qədər də tanış olmayan söz deyil, tanış olan sözdür. Kimlərə tanışdır? Təbii ki, o kitabdakı o sözləri öyrənən tələbələrə tanışdır. Yoxsa onlara da tanış olmaz. Sitologiya sözüdür. Sitologiya. Sitologiya hüceyrələri öyrənən elm. Cavabımız olur nə? Y variantı. Reyhan C bəndindəki söz reyhandır. A bəndəki isə adaçayıdır. Adı, A-çı-ayı. Adaçayı, zəncəfil, reyhan, zəfəran. Ot bitkilər. Y bəndi sitologiya isə elm adıdır. 79-da Y bəndi. 80. 80-ci şəkil cədvəllərindən bağlıdır. Bunlarda bəzən rəng dəyişmələri olur. Eyni fiqurlar olanda, eyni bölünmələr olanda dedik ağ-qara rəngdir. Düzdür, amma burada ağ-qaranı yoxlasan görəcəksin alınmır. Biraz da şəkilə diqqətlə baxmaq lazımdır ki, şəkilin oxşarı varmı? Diqqətlə baxsan görərsən, bax bu şəkil, bir də bu şəkil birə-bir oxşardır, eynidir. Deməli qayda nə olacaq? Hər sətirdə, hər kvadratdan, hər şəkildən bir dənəsinin olması. Daha sonra bu şəkil, bir də bu şəkil. Üçü də var. Növbətə nə qalıbdır? Bu şəkil bir dənə. Bu şəkil 2 dənə. İndi onun 3-cü oxşarı lazımdır. 80-ci sualda cavabımız olur. B variantı yerdə qalan 2 dənəsinin tamamlanması üçün digərlərinin heç biri buna oxşar deyil. Cavabımız oldu B. Bəzən tələb edilməm, hardan bilim ki, ağla qara, yəni demişik axı ki, eyni bölünmələr, eyni şəkillər olanda ağ-qaranı yoxlamaq lazımdır. Bu cədvəl formasına veriləndə əksərən o tipli olmur. Bir də ki, yoxlamaqdan keçin. İndi ağ-qaranı yoxlasaz, görəcəksiniz ki, müəyyən hissələrdə fərqli hissələr alınmış olur. Həm də biraz görmək lazım ki, eyni şəkillər göstərilir burada. 81. 81-in sualı böyük ehtimal ki, üzərində bir neçə dənə proses tətbiq edibsiniz, bütöv olaraq hamısını cəmləyibsiniz, ya vurmadan istifadə edibsiniz. Mən bütöv olaraq bunları cəmləsəm, 1, 3, 4, 6, 12, 17, 18, 20 eləyir. 10, 13, 22, 30, 32, 40 eləyir. 8, 8, 16, 20, 26, 33, 40, 49, 56 eləyir. Bu 60 olsaydı yaxşı gələrdi ki, 20, 40, 60, bunda 80 düşünüm, amma elə bir vəziyyət yoxdur. Vurmağı yoxlamıram, çünki bura vursam 0 eləyəcək, amma digərləri böyük qiymətlər eləyir. Bundan nə əlaqəsi yaradaram? Ona görə yenə toplamadır. Sadəcə 1, 3, 2, 6-ın cəmi eləyir neçə? 9, 12. Buranın cəmi olur 12, aşağıdakının cəmi eləyir 8. 2, 8, 3 eləyir 13, 22, 10, 17, 18, aşağıdakı eləyir 18. 12, 19, bura eləyir 28, 14, 17, 24, bura eləyir 24. Diqqətlə baxsan görürsən ki, 12 ilə 8-in fərqi 4. 28, 24, 4. 22 ilə 18, 4 eləyirsə, deməli, buradakıların da fərqi 4 eləməlidir. 10, 18, 22 var. Aşağıdakı cəm neçə eləməlidir? 18. 18 cəmi üçün neçə verilib? 3, 7, 10, 16 verilib. Tamamlamaq üçün 2-yə ehtiyacım var. Cavabım olur 81-də A variantı. Gəldik 82-ci suala. 9 fərqli deməli 9 fərqli fiqurun hərəsinin çəkisi 1-dən 9-a qədər nəsə tərəzilərlə bağlıdır. Bilir ki, tərəzilər 9-a qədər versə yazmamız daha yaxşı olar ki, gözümüzün önündə olsun nəyi yazdıq, nəyi yazmadıq deyə 9-a qədər nömrələdim. Bilirdik ki, ən çox olan hissədən ən kiçik qiymətlərin verilməsi məsələsi var ki, başqa şeydə düşünə bilmirsən zaten. Bura 2 düşünsən, gəlir bura 10 eləyir.
Olmaz. 10 yoxdur. Bunun yerinə 1, 1, 1-dən başqa qiymət verə bilmirəm. 1 getdi. Bərabər tərəzi olduğuna görə tarazlıqdadır. Hamısı tarazlıqda zaten. Diqqətli olun, bəzən ağır yüngül məsələsi də olur. Tarazlı olduğuna görə burada yazıram 5. 1 də getdi, 5 də getdi. Buraya yazıram 1. Ora 1 yazandan sonra yandakı elə 3 dənə çox fiquru olan hissədən deyirəm ki, 3 yaza bilmərəm bura. Niyə? 3, 3, 3, 3, 9 eləyir. 1 də gələndə 10. Yoxdur axı 10 kiloqram çəki daşım. Ona görə 100% bilirsən ki, oraya yazacaq qiymət 2, 2, 2 qiymətidir. 3 olmazsa 4, 5, 6, 7 heç olmaz. 2 qiymətini yazdım ora. 2 qiymətli getdi oldu 7. Bura oldu 7 kiloqram. 7 də getmiş oldu. Daha sonra bu hissə fikir verin. 1 gedib 2 gedib. Bura nə yazarsan? 3 yazarsan ya 4 yazarsan. Təbii ki 4 olmaz. 12 gedir. 100% yazılan qiymət 3'dür. 3, 3, 3 elədi 9. 3 də getdi. 9 da getdi. Qalı 4, 6, 8. 4, 6, 8-dən 6. 8'i bura versən 8, 8, 16 elir. 4, 6 bura qalır. Olmaz. 6, 6 versən bura olur 12. 4, 8 qalar. 4, 4 versən 8 olur. 8 ilə 1-ni tamamlayır. 6 qalır kənarda. Ona görə verə biləcəyin qiymət 100% 6 qiymətidir ki, 6, 6, 12 eləsin. Burada qalsın 4 ilə 8. Amma mən hardan bildiniz bu 4, hardan bildiniz o 8-dir bilmədim. Başqa yerdə onlarla bağlı qiymət yoxdur deyə. Bunlar sadəcə ehtimaldır. Yəni, bunların yeri dəyişə bilər. 4, 1, 6, 8-də 1 olar. Hə, indi burada bəs ədədləri, fiqurlar verən qiymətinin artma arzulan düzənində bizə problem yaradacaqmı? Gəlin baxaq görək, problem yaradır yoxsa yox? Yaratmaz, çünki 4, 8 tapılmırsa deməli bir bildiyi var ki tapılmayıb. Dairə, boz dairə 1-dir. A kvadrat 2-dir. Qara kvadrat 3-dür. Fikir verirsiniz. 3-bucağın artıq 4 olması, yoxsa 8 olmasın heç bir önəmi yoxdur. İkisi də olanda yenə eyni mövqedədir. Artma əsasına dediyinə görə birinci gəlir 1, ikinci 1 kiloqram 1-dədir, 2 kiloqram 3-dədir, 3 kiloqram 4-dədir. Sonra gəlir 4 ya 8 kiloqram. Yəni istəsən 4 olsun, bu yenə axıra yazılmalıdır. İstəsən o üçbucaq 8 kiloqram olsun, yenə axıra yazılmalıdır. Yəni fərqi yoxdur. 4-8 qiyməti dəqiq tapılmasa da ağırlıq cəhətdən digərlərindən çox olduğuna görə həmişə sonda yazılmalıdır. Cavabımız olur 1, 3, 4, 2, yəni 82-də A variantı. 83. Fərid, Araz, Elvin, Şahin və Kənan adlı işçilər texniki qablaşdırma, quraşdırma, daşıma və nəzarət bölmələrində işləyirlər. Vaxtımız soğuk etməsin, dayandırın, bir dənə cədvəl çəkim. Cədvəlimiz hazırdır. Deməli, adlar verir deyə yuxarıdan adlar yazdım. Fərid, Araz, Elvin, Şahin, Kənan. Sol tərəfdən də texniki qablaşdırma, quraşdırma, daşıma və nəzarətdə işlədiklərini qeyd elədiyinə görə onları yazmış oldum. İndi nə məlumat verirsə ona uyğun olaraq hərəkət edəcəm. Deyək ki, Fərid ya texniki ya da quraşdırma bölməsində işləyir. Hə, bunların işlədiyi hissələr yazırsa, biraz tərs məntiqlə getmək lazımdır. Yəni onların işlədiyi yerlər Fərid deyirik ya texniki ya quraşdırmadır. Ya texnikidədir, ya quraşdırmadadır. Belə plus qoya bilərsən. Və yaxud da ki, digərlərinə mənfiləri yaza bilərsən. Yəni tərsdən gedə bilərsən, ikisinə yəni qeyd edib paralelində də apara bilərsən. Deyirdik ki, Fərid ya texniki ya da quraşdırmadır. Plusda ikisi bir-birinə qarışmasın deyə ən dəqiq olan mənfiləri 100% bilirsən də, arada mənfiləri yazsan. Plusları yazmırsan. Fərid ya texnikidədir, ya quraşdırmadadır. Onda qablaşdırmada deyil, daşımada deyil, nəzarətdə deyil. Növbəti cümlədə deyir ki, Araz ya qablaşdırma ya da quraşdırma bölməsində işləyir. Araz ya qablaşdırmadadır, ya da quraşdırmadadır. Texnikidə deyil, daşınmada deyil, nəzarətdə deyil. Bu da getdi. Elvin ya texniki ya daşıma ya da nəzarət bölməsindədir. Elvin ya texnikidədir, ya daşımadadır, ya da nəzarətdədir. 100% qablaşdırmada deyil, quraşdırmada deyil. Bu ikisi də buradaydı, nöqtələrimizi qoyaq. Şahin ya daşıma ya da nəzarət bölməsində işləyir. Şahin ya daşıma ya da nəzarətdə işləyirsə, Şahin texnikidə deyil, qablaşdırmada deyil, quraşdırmada deyil. Bu da getdi. Kənan isə ya daşıma ya da quraşdırma bölməsində işləyir. Kənan isə ya daşıma ya quraşdırma. Kənan hardasan ay Kənan? Burada. Ya daşımada işləyir, ya daşımada ya da quraşdırmada. Texnikidə deyil, qablaşdırmada deyil, nəzarətdə deyil. Bu formada yazandan sonra cədvəldən artıq daha konkret olan bir hissə görsənir. Məsələn, fikir verin, qablaşdırmada Fərid işləmir, Elvin işləmir, Şahin işləmir, Kənan işləmir. Bəs kim işləyir? Araz işləyir də. 100% bura nə edirsən? Araza bir dənə plus qoyursan. Araz qablaşdırmada işləyirsə deməli harda işləmir? Quraşdırmada işləmir. Burada bir çıx qoyursan. Davamında bu qədər kömək olan hissələr yoxdur. Olmağını istəsəydi başqa cümlələr verərdi.
Amma mənə istəyir ki, aşağıdakilərdən hansı mütləq doğrudur? Mən mütləq olan hansı məlumat tapmışam? Arazın qablaşdırma bölməsində işləməyini. O da görürəm də C bəndində var. Araz qablaşdırma bölməsində işləyir. Tam mütləq doğru cavabdır. Cavabımız 83-də C variantı. Başqa nəsə ehtiyac yoxdur. Çünki çox məlumatında yoxdur zaten. Çox, belə. 84-də deyir ki, heç nə. Bu sual şəklinə hansı variant uyğundur? Qeyri-adi bir sual tipi deyil. Nə etmək lazımdır? Bilirəm ki, A 7-dir. Y 4'dür, S 2'dir, U da 5'dir. Burada nədir? A böyükdür U-dan, o böyükdür Y-dan, o da böyükdür S-dən. Elə bir seçməliyəm ki, qrafik A ən böyük olsun, U sonra, Y sonrası da ondan sonra böyük kiçiliyi qorumaq şərti ilə. A bəndində A böyükdür, düzdür. Amma U ilə Y-yə müqayisəsinə baxın, U Y-dən daha kiçik görsən, ona görə A olmaz. B bəndində A böyük deyil, C bəndində üzr istəyirəm. C bəndində A böyük deyil. Sonra D bəndində də Y bəndində də A böyük deyil. Cavabımız orada D variantı 84-cü sualda. A ən böyüdür, daha sonra U böyükdür, sonra Y böyükdür, sonra da S böyükdür. Belə deyək, dilimlər açıq-aşkar görsənir böyüklük kiçiklik baxımından. Belə başqa bir sual deyil. Başqa bir nəsə deyil. 85-də çox böyük görsənir. Vay aman dedirdən bir sualdırmı? Təbii ki, yox. Çünki hərəsinin öz mövqeyi var, hərəsinin öz baxma hissəsi var və çox rahat suallardandır. Kənara baxsam 1 gəlir, 2 gəlir, 3 gəlir, 4 gəlir, 5 gəlir. Mən də 26 üstünə 6 gəlməliyəm ki, bura 32 eləsin. 7 gəlir, 8 gəlir, 9 gəlir, 10 gəlir, 11 gəlir. Hamısı da normal davam eləyir. Digərində nə edir? 30 ilə 40-dan 10-u necə alaram? 40-dan 10-u çıxaram. Yəni içdəki tərəfdən çöldəkini çıxaram. Niyə bunu vurğuladım, nə göstərəcəm? 4-dən 3 çıxaram, eləyər 1. 28-dən 21 çıxaram, eləyər 7. Deməli, B-nin qiyməti oldu 1, A-nın qiyməti oldu 32. 32 plus 1 var, düzdür? C-nin qiymətini bəzən tələsib tələbə nə edir? Yazır bura 8. Nə doğrusu 16 yaza bilər. Ya 8 ya 16. 8 yazanda deyək ki 12-dən 8 çıxıram, eləyir neçə? 4 eləyir da. C-nin yerinə 8 onda olur nə? 32 üstəgəl 1 eləyir 30, 8-də çıxanda eləyir 25. Düzdürmü? 25 amma cavabın doğru cavab deyil. Niyə? Çünki dedim axı, içdəkindən çöldəki, içdəkindən çöldəki, içdəkindən çöldəki çıxılır. İçdəki burada C olduğuna görə bura 16 yazmaq lazım ki, 16-dan 12 çıxım eləsin 4. Sonra da gətirib yerinə qoyasan 16 qiymətini. Diqqətli olun, burada gördünüz, səhv variant belə verilir. 32 üstünə 1 gəldin 33, 16 da çıxdın elədi 17, 85-də. 86-88-ci suallar aşağıdakı şərtə əsasən cavablandırın. Aşağıdakı cədvəldə ABC mobil telefon operatorlarının danışıq tarifləri verilmişdir. Çox qəşəng suallardan biridir. Bu 86-88-ci aralıqda danışıq haqqı 1 dəqiqə qəpiklə verir. Deyir ki, məsələn, A operatoru var. Birinci bu hissədə tutmaq lazımdır ki, operator nədir, abunəçi nədir? A operatoruna qoşulan şəxslər şəbəkə daxili danışsa 35 qəpik, ev telefonlarından danışsa 40 qəpik, digər şəbəkələrlə danışsa, yəni C ilə B ilə onda 45 qəpik ödəyir. Digərlərdə həmçinin deyib yormaq istəmirəm sizi. Hər operator, yəni A, B, C operatorları var. 86, 87, 88-ci sual fərqli sual tipləridir. Hərəsinin özü məxsus həll qaydası var. Bir-birinə qarşıcağı zaten yoxdur. Bəzən birində abunə haqqı istəyir, bəzən birində istəmir. Məsələn, burada abunə haqqı yoxdur, amma 87 abunə haqqı ilə bağlı bir məlumat verir. Yəni ayrı-ayrı suallardır. Sənin əsas cədvəlin zaten buradadır. Ona uyğun hərəkət edəcəksən. Deyir ki, operatorlar danışıq vaxtı xaricində heç bir ödəmə tələb etmirsə, yəni A operatorudur, B-dir, C-dir, ancaq nə qədər danışsansa mən onun pulunu ver deyir. Aylıq abunə haqqı yoxdur. A abonenti ilə 15 dəqiqə, B abonenti ilə 10 dəqiqə, ev telefonları ilə 30 dəqiqə danışan B abunəçisi neçə manat ödəyər? Deməli, abunəçimiz B abunəçisidir. Yəni, B-nin qiymətlərinə baxacaqsan 20-yə, 30-a, 60-a. Bunu müəyyənləşdirdik ki, B abunəçisidir. Və sonra məntiqi ondan ibarətdir ki, sən bunun A ilə danışığını neçə ilə hesablayasan, B ilə danışığını neçə ilə hesablayasan, ev telefonları necə hesablayasan. Ev telefonları rahatdır. Bir dənə A ilə B-ni müəyyənləşdirmək, o da ki, qeyri-adi bir şey deyil ki. Əgər B abunəçisi A ilə danışırsa, bu nə deməkdir? Yəni, şəbəkə daxili deyil, ev telefonu deyil, digər şəbəkə ilə danışır da. Digər şəbəkə ilə danışırsa, deməli, B abunəçisi həmin digər şəbəkənin danışığa görə nə qədər ödəmiş olur? 60 qəpik ödəmiş olur. Всё. Deməli, 15 dəqiqə danışır, düzdür? 15 dəqiqə B abunəçisi kimlə danışır? A ilə danışırsa, 15-i vursan 60-a eləyir 900, yəni 9 manat. 9 manatı yazdıq bura. Deməli 9 manat buradan gəldi, çünki digər şəbəkənin danışdığını qəbul elədik. Qəbul etdiyində o formada olmalıdır zaten. Sonra gəlir nə?
B abonenti ilə 10 dəqiqə danışır. Əgər B abunəçisi yenə də öz abunəçisi ilə danışırsa, yəni B operatorun abunəçisi ilə danışırsa, onda şəbəkə daxili sayılır da. Bunu bilməlisən. Şəbəkə daxili. Şəbəkə daxili nə qədər ödürdü? 20 qəpik ödürdü. Neçə dəqiqə danışmış oldu? 10 dəqiqə danışmış oldu. 10 dəqiqə 20 qəpikdən danışdı. Elədi 200 qəpik. O da elədi 2 AZN. 2 AZN də buradan gəldi. Bir də qaldı axırıncısı, o da konkret öz deyir ki, ev telefonlarıyla danışdı. Bu qarşıdası bir şey deyil. Ev telefonlarıyla danışanda 30 dəqiqə, daha doğrusu 30 qəpik ödəyirdi. 30 dəqiqənin də 30 qəpikdən danışanda yenə 900 qəpik, o da 9 manat eləmiş olur. 9 manat burada, 2 manat burada, 9 manat da burada. Cəmi elədi nə qədər? 20 manat. Qutar getdi. Uzatmıram, təkrarlamıram. Başa düşməsəz təkrar yenə geri çəkib baxarsınız. Sonra növbəti sualda deyir ki, əgər artıq burada şərt dəyişir, başqa tamamilə başqa da abunə haqqı da var. Baxın burada. Əgər B operatoru abunə haqqı olaraq 10 manat, deməli B abunə haqqı olaraq 10 manat ödəyirsə, danışmadı fərqi yoxdur, 10 manat ödəyir. C operatoru isə yenə danışmadı fərqi yoxdur, 5 manat da bu abunə haqqı ödəmiş olur. 30 dəqiqə danışan B və C abunəçilərin ödədikləri məbləğlər arasındakı fərq ən çox neçə manat olar? B ilə C-nin ən çox ödədikləri fərqi istəyir səndən. Sən də düşünürsən ki, burada B ilə C-nin arasında çox deyil deyə. İki vəziyyət var. Amma bəzən tələblər bunun birini yazır, ondan da səhv eləmiş olur. Necədir o səhv? B-nin ən çoxunu götürür. Onda avtomatik nəyə götürməsən? C-nin ən az pul xərclədiyi dəqiqələri götürməsən də biri 60-dır, biri 50-dir. Amma bir şey yaddan çıxartmayın ki, hər hansısa demir ki, B-nin ən çox, C-nin ən azı olsun deyir. Bəlkə B-nin ən az, C-nin ən çox olduğu hissəni qeyd eləməlisən. Ona görə bunun ikisini də yoxlamaq sənin boynunun borcudur. Hansında çox olsa, onu da götürəcəksən. Çünki fərq ən çox neçə manat olar, onu soruşur. İşte əgər birinci gözünə bu dəysə 60 ilə 50, onda 60 ilə 50 necə hesablayacaqsan? Deməli 30 dəqiqə danışır, düzdür? 30-u vurursan 60-a eləyir 18. 30-u vurdun 18, 60 elədi 18 manat. Onunla 10 manat əlavə ödəyirdi aylıq abunə haqqı kimi. 18 manat da bu danışığa görə ödədi. Ən maksimum ödədiyi məbləği düşünsəm. Elədi 28 manat xərc. C operatoru isə 50 qəpikdən, düzdür? 30 dəqiqə 50 qəpikdən danışsa, 30-50 vursan eləyir 15. 15 manat buradan ödəmiş olur. 5 manat da aylıq abunə haqqı. Elədi 20. 28 ilə 20 arasındakı fərq neçə oldu? 8. Cavablarda 8 var, amma cavabımız tələsmirik seçməyə. Bəlkə 20 ilə 70-də daha böyük fərq yaranmış olur. 20 ilə 70-i yoxlayanda, yenə B operatoru 20 qəpikdən 30 dəqiqə danışanda 6 manat eləyir. Aylıq abunə haqqı da 10 manat idi. 6-ın üstünə 10 gəldi, nədir? 16 manat. Bu oldu hansı B operatoru? Sonra C operatoru isə yenə 30 dəqiqə danışır. Bu dəfə 70 qəpik olanla hesablayıram. 70 qəpik. 30 dəqiqə 70 qəpikdən danışanda elədi 21 manat. 30-70-ə vurdun. 21 manat. 5 manatda aylıq abunə haqqı var idi. Danışmadı fərqi yoxdur. 20-nin üstünə 5 neçədir? 26. Bəs indi bunların arasındakı fərq neçədir? Bunların arasındakı fərq 10-dur. Deməli cavabımız 8 yox. Həqiqətən neçəymiş? 10 imiş. Çünki B və C-nin hansının çox, hansının az olduğunu demirsə, ikisini də yoxlanmalısan. İkisini də yoxlayandan sonra hansı daha çoxdursa, o cavabı da götürmüş olursan. 88. Sadəcə ev telefonları ilə danışan A və B abunəçiləri, sadəcə ev telefonundan danışan A və B. Biri 40 qəpikdən, biri də 30 qəpikdən danışır. A və B nə qədər elədilər? A və B abunəçiləri 42 AZN ödəmişlər. Bərabər şəkildə 42 AZN deyir, ödəyiblər. A və B operatorlarının danışıq müddəti xaricində hər hansı bir ödəmə tələbi yoxdur. Yəni abunə haqqları yoxdur. A və B abunəçilərinin danışıqları vaxt eyni olarsa, onlar neçə dəqiqə danışmışlar. Görürsən, ikisi də eyni dəqiqə danışıbdı və sonunda 42 manat ödəyiblər. Biri 40 qəpikdən deyə 0.4x, eyni dəqiqələrdə axı. Biri 30 qəpikdən deyə 0.3x-dir. Bunları topladın, bərabər edəcək 42 manata. 0.7x bərabərdir 42-yə, x də bərabər nəyə? 60 dəqiqə. Deməli bunlar hər ikisi 60 dəqiqə danışıb ki, 88-də də cavabımız olur C variantı. 60 dəqiqə danışıb ki, toplamda 42 manat ödəyiblər. Yoxlaya bilərsiniz. Biri 60 dəqiqə danışsa, 60-ı 40-a vursan 24 manat eləyir. Digər də yenə 60 dəqiqə danışmalıdır ki, eyni dəqiqə danışırlar. O da 18 manat eləyir. 24-dən 18-in cəmi 42-ni verirmi? Təbii ki, verir. 89-cu sual. Sual şərəsi yerinə hansı uyğun gəlir? Deməli, mövqelərə baxmaq lazım idi. Baxın, yuxarı hissədə ağ, qara və ağ hissə var. Deməli, 3 dənə ağ var, bir dənə qara. Yuxarı hissə qaranı çək. Deməli, sayı az olanı mövqe olaraq həmin mövqeyə çəkmiş olur. Fikir verin sol tərəfə. Burada ağ var, ağ var, ağ var. Burada da qara var. Dördündə elə bir 4 ayrı dairədir. 4-ə dairə-ayrı baxırsan, sonra da hansında azsa onu çəksən həmin istiqamətə. Sol tərəfdə 3 dənə ağ var, bir dənə qara. Hansının sayı azdır? Qaranın. Ona görə gətirdi bu hissədə qaranı çəkmiş oldu.
İndi sağ tərəfə baxıram. Qara var, qara var, qara var, ağ var. Sağ tərəfimizə hamısının sağ tərəfinə baxırsan da. 3 dənə qara var, bir dənə ağ. Hansının sayı azdır? Ağ rənglərin sayı azdır. Onca bura nə çəkdi? Ağ rəng çəkdi. Yaxşı, bəs niyə aşağısı boşdur? Aşağısı ona görə boşdur ki, burada bir dənə qara, bir dənə ağ, bir dənə ağ, bir dənə qara. Cəmi yoxlasan neçə olur? 2 dənə qara, 2 dənə ağ. Say baxımından üst-üstə düşdüyünə görə burada artıq heç nəni çəkmədi. Hansı azdır? Cavab verə bilərsən. 2 ağ, 2 qaradan hansı azdır? Cavab verə bilmədiyinə görə bura nə edir? Boş saxlanmış olur. Ona görə sual sırasında yenə buna da özünüz yoxlaya bilərsiniz. Burada bir dənə fərq olan nədir? Ağ, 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 ağ. 4-ü də eyni rəng olanda yenə nə olur? Boş olur. Yuxarı hissəni yoxlayıram. Yuxarı hissədə ağ var, qara var, qara var. Ağ, qara, qara. 2 ağ, 2 qaradırsa say müəyyənləşmir. Hansı azdır, ona görə yuxarısı boş olmalıdır. A getdi, C getdi, Y getdi. D bəndi ilə B bəndi qar. Onlar da bir-birinə çox oxşuyur. Bir hissəsinə baxıb cavabı tapmaq onlar ilə sol tərəfə. Ağ rəngdir, ağ rəngdir. Ağ rəngdir, burada da qara rəngdir. 3 ağ, 1 qaradırsa az olan qara rəng olduğuna görə sol tərəf qara olmalıdır. D bəndi getdi, cavabımız oldu. 89-da B variantı bitdi. Yoxlaya bilərsiniz. Ağ, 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 qara. Aşağıda da qara sayı az deyə qara çəkilir. Sağ tərəfdə qara, ağ, ağ, ağ. Yenə qaranın sayı az deyə burada qara çəkilir. Həqiqətən doğrudur. Yuxarı boş olmalıdır. Sağ, sol, aşağı isə qara rəng olmalıdır. Aşağıdakı cədvəldə almanın kiloqramının aylar üzrə qiymətləri verilmişdir. Verilmiş diaqramda isə fermerin həmin ay üzrə satdığı məhsulun miqdarı göstərilmişdir. Gəlin indi onları hesablayaq. Bizdən nəyə soruşur? 5 ay ərzində əldə etdiyi orta aylıq gəlir. Buradakı gəlirləri tapıb toplayırıq. Ondan sonra da nə edirik? 5-ə bölürük. Çünki 5 ay var, orta aylıq gəlir istəyir. Yanvar ayında 100 kiloqram meyvə satıb 5 manatdan. Elədi 500 manat gəlir. Fevral ayında 100 kiloqram meyvə satıb 4.5 manatdan. Elədi 450 manat. Mart ayında 250 kiloqram meyvə satıb 4 manatdan. Elədi 1000 manat. Aprel ayında 150 kiloqram satıb 3 manat 50 qəpikdən. 450, 75 də o. Deməli 450 ilə 75 də eləyir 220, 525. 525 manat da buradan gəldi. 75, bəli. 150-ni vurdun 3.5-ə. May ayında 200 kiloqram meyvə satıb onda 3 manatdan. O da elədi 203-ə vuranda 600 manat. Mən artıq bütün aylarda nə qədər gəlir qazanıb onu tapmışam. Birində 500, 450, 1000, 525, 600. Məndən istəyir ki, orta aylıq gəliri neçədir? Orta aylıq gəlir üçün nə edəcəksən? 500, üzərinə gəl 450, üzərinə gəl 1000, üzərinə gəl 600, üzərinə gəl 525, 5 aydır, bölürsən 5-ə. Bunları toplayanda 500, 950, 1950, 1950, 600 da bu gəldi, elədi 2550, 525 də buradan gəldi, elədi 3075 manat. Bu 5 aydan 3075 manat əldə edib, 3075-i də bölürsən neçəyə? 5-ə. 3075-i də 5-ə böləndə 6 dəfə çıx. 37, bir dəfə 615 edir. Hə, 615, bir dəfə 5. 615 manat nəymiş? Bunun orta aylıq gəliriymiş. Ümumi olaraq bütün qiymətləri tapdın, topladın, 5 ay var deyə 5-ə böldün. Cavab tapdın ki, neçəymiş? 615. Bu neçənci sual idi? 90-cı sualın da cavabı oldu. Y variantı keçdik açıq suallara. Pətəyin ətrafında bir qırmızı, bir göy, bir sarı və bir ağ gül vardı. Arı bu güllərin hər birinə yalnız bir dəfə qonur. Yalnız bir dəfə. O qırmızı güldən başlayır və sarı güldən dərhal sonra ağ gülə qona bilməz. O qırmızı güldən başlayır. Yəni 100% bilirəm ki, bu arı birinci qırmızı ilə başlamalıdır. Başqa bir versiyanı düşünməyəcəksən, ancaq qırmızı ilə başlamalıdır. Və belə bir şərt verir ki, o sarı güldən dərhal sonra ağ gülə qona bilməz. Yəni sarıdan sonra ağ gülə gedə bilməz. Bunu yadda saxlayırıq. Amma mötərizə qeyd edir ki, ağ güldən dərhal sonra sarı gülə qona bilər. Bunun bu problemi yoxdur. Dərhal sonra deyir, sonra demir. Sonra isə ümumiyyətlə olmaz. Dərhal sonra dediyinə görə yanında olmaz. Arının bütün güllərə qonması neçə variantda edəcək? Birinci qı ilə başlayır deyə ehtimallarımız sayı azalır. Artıq qı ilə başlayar, g ilə başlayar, a ilə başlayır deyib çox ehtimala getmir. Birincisi 100% qı ilə başlayır. Çünki şərtdə verir. Ondan sonra davamı necə gətirə bilərsən? Qırmızıdan sonra getsin göy gülə qonsun. Göydən sonra sarı gülə qonsun. Sonra da ağ gülə qonsun. Belə bir vəziyyət olmaz. Çünki göy sarı ilə ağ dərhal gəlməz axı. Burada belə bir şərt qoymuşam. Qırmızıdan sonra göy gələndə başqa hansı ehtimal qalır? Ağ sarı gəlsin. Bəli. Ağ güldən dərhal sonra sarı gülə qona bilərdi. Qırmızı sonra göy gələndə bir ehtimalım var. Sonra yenə
qırmızı gülə qonsun. Ondan sonra gəlsin ağ rəngdə gül. Sonra gələ bilər nə? Göy rəng, sonra gələ bilər sarı rəngə. Ağa, göyə, sarıya qoşula bilər də heç bir problem yoxdur. Sonra əvvəldə yenə qırmızı, sonra ağ, sonra sarı, ağ, sarı, sonra göy rəngə qonmuş olsun. Ağdan sonra sarı gəlməsinə bir problem yox idi ki, yox. Sarıdan sonra ağ gəlməsin. Bu da ehtimallardan biridir. Və nəhayət sonuncu. İndi Q'dan sonra A gəlindən sonra ya C'sıdır, ya S-dır. Başqa nə ehtimalım var ki, heç nə. 2 dənə ehtimalın vardı onsuz da ki, hamısında 2 dənə ehtimal. Qırmızı rəngdən sonra göy yoxlamışdım, ağ yoxladım, indi sarı rəng gəlsin. Qırmızıdan sonra sarı gəlsə, sonra nə gələ bilər? Ya ağ gələr, ya göy gələr. Düzdür, ağ gəldi, sonra göy gəlməlidir. Qırmızıdan sonra sarı olanda ya göy, ya ağ gəlməlidir. Mən bilirəm ki, SA, yəni sarı ağ olmaz deyə bu ehtimalı atıram. Qalır bir dənə aşağıdakı qırmızı, sarı, göy, ağ. Bəli, ondan sonra heç bir problem yoxdur. 1, 2, 3, 4 ehtimalım var. Cavabım olur 91-də 4. Qutardı, getdi. Başqa ehtimalım da yoxdur. Qırmızı ilə başlamaz zaten ehtimalların sayını xeyli azaltmışdı. 4-1 işarə 3 bucaqdır deyə burada hesablamasan. Sol 4, sağ 1, 4, 1. 8-dən 1 çıxdı, nə elədik? 7. Ötəzəni həll elədik, aldıq 7. İndi 7 2-ni hesabladıq. Biz ki, dəfələrlə istifadə edə bilərik. Sol 7, sağ 2. Sol 7, sağ 2. Sol 7, sağ 2 olanda A7, B-də 2 olur. 2 dəfə 7, 12 də 2 də çıxsa neçə eləyir? 14. 14, 2 də çıxsa eləyir? 12. Sonra səhv hesablayacaq. Bax. 14, 2 də çıxdı, nədir? 12. Bunu da hesabladı, qutardıq. Buranı silirəm. İndi alındı nə? 12, operator 3. Yuxarıda hesablamalıyam. Sol tərəf 12, sağ tərəf 3. A 12, B 3. A 12, B 3. Nə alınır? 12 üstüne 3 gəlində 15, operator 9. 15 operator 9-da harada hesablamalıdır? Aşağıda sol tərəf 15, sağ tərəf 9. Bura 15, burada 9. 2 dəfə 15-in eləyir 30. 9 da çıxanda eləyir 21. 21'i hardan aldın? 15 operator 9'dan. Gəlsən buraya sən 21. Deməli 12 operator 3'ün qiyməti nəyə bərabər imiş? 21'ə. Çətin bir sual deyil. 93 maraqlı suallardan daha biri. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 rəqəmlərin aşağıdakı cədvəlin xanalarını elə yerləşdirmək lazımdır ki, X və Y yerləşdiyi sətir və sütunun ən böyük, Z isə yerləşdiyi sətir və sütunun ən kiçik rəqəmi olsun. Buna görə Z, X, Y kalsın ən kiçik qiyməti neçədir? Bizə deyir ki, Z yerləşdiyi sətir sütunun ən kiçik rəqəmidir. Ona görə Z-ə nə yazırsan? 1 yazırsan. Çünki hasilin də ən kiçik qiymətini soruşduğuna görə elə Z-in ən kiçik qiymətlərinə yönəlmiş olursan. Bura 1 yazdın. Lap yaxşı. 1 yazandan sonra mən bu hasilin ən kiçik qiymət almaq üçün bu 9 qiymətdən biraz qaçmaq istəyirəm. Amma görürəm ki, 9'u bura yaza bilmərəm. Niyə? Çünki X sətirinin və sütununun ən böyüyü olmalıdır. 9'u burada yaza bilmərəm. Onda Y ən böyük olmur. 9 oraya yazın, Y-ə 10 yazarsan, olmaz axı. 9 burada olmaz, 9 burada olmaz, 9 burada olmaz, 9 burada olmaz. Yəni 9 axıra və bu xanaları yerləşdirilməlidir deyə heç bir şeyə 9 yaza bilmirsən boş xanaya. Ya X-ə ya Y yazmalısan. Niyə 9 yaza bilmirsən boş xanalara? Çünki sətir və sütunun ən böyüyü olmalı deyəndə artıq X ilə Y-ə ondan böyük qiymət verə bilmirsən deyə ola bilmir. Ona görə nə edirəm? 100% bilirəm ki, ya X ya da Y 9'dur. Amma mən hardan biləm ki, X 9, Y 9'dur? Ən sonunda səndən onların hasilini istədiyinə görə heç bir önəmi yoxdur. X-ə yazıram 9 tutaq ki. 9 yazandan sonra da deməyək ki, Y-ə gətirib 8 yazanım çünki ən böyük olmalıdır. Yox. Artıq burada biraz ehtimallar azalda bilirəm. Bura 8 yazsan, cavabı 72 yazarsan səhv olacaq. Amma 8'i mən gətirib bura yaza bilərəm. Yazdım oraya. Yaxud da ki 8 gətirib bura yaza bilərəm. Fərqi yoxdur. İndi mənim üçün o qədər önəmli deyil hara yazılmağının. Çünki bura yazanda yenə də sütunun ən böyüyü olur da X. Sonra 7 düşünə bilərsən bura. 9, 7, 1, 63. Bunu da yazsan cavabın səhvdir. Çünki 7'ni də mən bu hissədən yayındıra bilirəm. Necə? Bura yazmaqla. 7'ni bura yazdım. Yenə də X həm sətirinin həm də sütunun ən böyük qiyməti də X 9'dur. Bu da 7. İndi 6 qiymətini isə artıq yaza bilmirəm. Niyə? Mən tutaq ki 6'nı bura yazmaq istəsəm, yerdə qalır 5, 4, 3, 2. Y-ə 5 yazsan axı böyük olmayacaq sütun üzrə. Burada yaza bilməsən yeni şeydir. Burada yaza bilməsən sətir üzrə kiçik olur. Ona görə məcbur artıq qalırsan 100% Y-ə 6 verəsən. Çünki 6'dan başqa qiymət verəndə bu tərəflər bu 4'ü dolubdur deyə qiymət olaraq sətir və sütunun ən böyüyü ola bilmir. Çünki sətir və sütun artıq 4 dənə boş qalıbdır. Burada 6 düşür. Onda görə 100% olur. X, Y, Z hasili 9 vurulsun, 6 vurulsun 1 bərabər nəyə? 54'ə. 94-cü sualda nə deyir?
Futoşiki sualıdır. Futoşiki sualında bir nə axtarırsınız? Zəncir varisi axtarırsınız. 5'in 5'e olan bir futoşiki olsaydı daha rahat görünərdi sizin üçün, amma 5'in 4'ədir. Bu səhv bir şey deyil. 21'in qəbul tipində olan modeldir. Bəlkə də 21'in sualıdır. Deməli burada nə etmək lazımdır? Mən bilirəm ki 100% 1 2 4 5 sol üstün üzrə, sətr üzrə daha doğrusu hamısı düzələcək. Amma üstün üzrə hansı rəqəmin yazılmayacağı, hansının yazılmayacağını bilə bilməzsən, o da gedişatdan asılı olaraq dəyişir. Yaxşı, bəs hardan başlayım, necə başlayım? Bilirik ki bunu ya 1 ya da 5 ən kiçiyi ilə ən böyük qiymətlərini yerləşdirə bilirsən. Amma ondan da əvvəl nəyi axtardıq? Zəncirvari hissənin olub olmamasını. Zəncirvari hissə diqqətlə baxsınız, görəcəksiniz ki burada var. Yəni zəncirvari hissə şərt deyil ki ancaq düz olsun, ancaq bu formada olsun, yox. Burada ən böyük xana sayını isədir 5-dir, düzdür? Yəni 1-dən 5-ə qədər istifadə edirsən də 5 dənə damanın, xananın bir-birinə kiçik yaxud ki böyük olduğunu görsən, o olur zəncirvari hissə. Bax 1 bundan böyük kiçikdir 2, kiçikdir 3-dən, 3 kiçikdir 4-dən, 4 kiçikdir 5-dən. 5 dənə xana dalbadal bir-birinə kiçik olduğuna görə 100% bircə dənə yazılma versiyası burada bu formada. 1 kiçikdir 2-dən, kiçikdir 3-dən, kiçikdir 4-dən, da kiçikdir nədən? 5-dən. Başqa heç cür nəsə yaza bilməzsən bura. 4'dən böyük olan hansı qiymət var? 5 qiymət var. Da 100% bura 5 yazarsan. Başqa nə yaza bilərsən? Heç nə. 5-də yazdın. Burada 3'dən böyük olan hansı qiymət var? Ya 4 ya da 5 var. 5'i yaza bilməzsən çünki artıq üstün üzrə 5-dən istifadə edirsən. Burada yazsan 4 yazırsan. Bunu yazandan sonra ən kiçik qiymət 1-də axı onu yerləşdirə bilirik də. Birinci sətirdə 1 artıq var, ikinci sətirdə. Biri buraya yaza bilməzsən çünki nədənsə böyük deyil. Biri buraya yaza bilməzsən çünki nədənsə böyük deyil. 1 100% yazılır bu hissəyə. Hamısı kiçik deyə ora 1 yazmadım ha. Onu o tür heç vaxt yadda saxlamayın. 1 ora getdi, deməli 1 bura olmaz. 1 bura olmaz. Niyə? Çünki 1'i bura yazsam o gərək nədənsə böyük olsun. Axı 1 nədənsə böyük deyil. 100% 1 bura düşür. Bura getdi. Bir yuxarıda var, burada var. Burada var, burada yoxdur. Zaten yazılacaq bir dənə yer qalır, o da D-nin yerinə. D oldu 1. 5 qiymətini axtarmaq istəsəm 5 qiymətini. 5'i buraya yaza bilmərəm. Niyə? Çünki 5 oraya yazsan gərək buradakı xana ondan böyük olsun. 6. 6 yazacaqsan bura. Yox, olmaz. Ona görə 5 yazırsan bu hissəyə. Yəni buraya yazanda 5 deyirsən ki 5 nədənsə kiçik deyil. Çünki buradakı ən böyük qiymətimiz 5'dir. 5 oraya gedəndən sonra burada qalır neçə? 2 qiyməti. 2 ilə 5 də getdi. 3-cü sütuna, sətirə baxın daha doğrusu 1 4 5 var. 2 ilə 3 yoxdur. 3 kiçikdir 2 yazacaqsan. Yox, təbii ki 2 kiçikdir 3 yazırsan. Bu da getdi. Aşağı ilə yuxarı sətirlər qaldı. Yuxarıda hansı qiymətlər qalıb? 1 gedib 3 4 5 qalıb. Məsələn bu xanaya baxın. 3 yaza bilməzsən. Niyə? Aşağıda yazılıb. 3 4 5 qaldı əlimizdə. 5 də yaza bilməzsən. Niyə? Çünki 5-dən istifadə etmişəm. 3 yox, 5 yox. Nə qalır onda? 4 qalır. 4'dən böyük olan hansı qiymət var? Bircə dənə qiymət var da 5. Ona görə 100% burada olur 5. 5 də gedəndən sonra bir dənə qiymət qaldı sətr üzrə 3. 3'ü də yazırsan bura olur əla. Aşağıda hansı qiymətlər qalıb? 2, 3, 4 qiyməti. 2'ni buraya yaza bilməzsən yuxarısında var. 2'ni buraya yaza bilməzsən yuxarısında var. Onda 2 düşür y'nin qiymətinə. Qalır 3 4 qiyməti. 3'ü buraya yaza bilməzsən yuxarısında var deyə. Bura 4'ü, burada 3 qiymətini yazarsan olur əla. İndi bizə deyir ki A, B, C, D və Y hərflərin həmin hərflərin yerinə yazılmadıqlarının artma sayısına düzün. Artma sayısına düzəndə 1 hansı rəqəmdədir? D-də. 1 hansı hərfdə daha doğrusu D-də. 2 Y, 3 A, 4 B, 5 də Y hərfindədir. Üzrsən C hərfindədir. D, Y, A, B, C. Açıq sualda təbii ki hərflərlə cavablar qeyd olunmur. D, Y, A, B, C. Ona görə bunda bir dəfə də şifrələməlisən. O şifrələməni də burada verir. Ona görə maksimum diqqətli olun. Bəzən tələbə futoşikini həll eləyir. Bu nömrələmə hissəsində səhv eləyir. Çox ciddi bir şey deyil axı, düzdür. Biraz beyin qarışdırıcıdır, amma diqqətli olsan bir şey deyil. D, Y, A, B, C hissəsində hamısının kodunu verir də qabağında. Biz də artma ilə düz, sən bura baxdın, artma ilə düzdün. Ne deyir? Kodlaşdır. D-nin şifrəsi neçədir? Ya bu qabağında yazıblar 4. Y-nin şifrəsi neçədir? 5. A-nın şifrəsi 1, B-nin şifrəsi 2, C-nin şifrəsi 3. Cavabımız olur 45 123. Açıq sual hissəsinə bunu qeyd eləmiş olursan. Və sonuncu sual, uyğunluğu müəyyən edin. Qırmızı və sarı rəngli karandaşlar olan qutudan götürülən karandaşları 2-dən artıq qırmızı karandaşları yanaşı olmaması şərtlə sıraya düzürlər. Əvvəlcə 3 karandaşın mümkün belə düzüş variantı, bir də 7 karandaşın belə mümkün düzüş variantı, sonra sarı karandaş və variantların sayı ilə sonunda qırmızı karandaş olan variantların sayının fərqini taparaq aşağıdakı uyğunluğu müəyyən edin deyil. Biraz yanıltmaca oxşuyur. Əgər karandaş məsələsinin izahına baxmayıbsansa bu sualı başa düşməyin biraz çətin olacaq. Çünki mənim elə bir şansım yoxdur ki burada durub karandaş məsələsinin hamısını izah edeyim. Çünki çox xeyli uzun çəkən bir izahı var bunun. Ümid edirəm ki All Star qrupunda o izahlara baxıbsınız.
Yəni ona görə nə etmək lazımdır? Maksimum bunların həllini öyrənmək lazımdır. Ondan sonra bu izaha baxmaq lazımdır. Yox da ki, nə dedim, maksimum biraz dərin danışmağa çalışacağam, amma tam da yox. Mən bilirəm ki, karandaşlarda düzülüş sayıları nə cür olur? Bir dənə karandaş verirsə, orada 2 düzülüş sayı olur. 2 dənə karandaş verirsə 4 dənə. Nə deməkdir bu? Məsələn, bir dənə karandaş olsa, ya sarı olar, ya qırmızı olar. Neçə düzülüş oldu? Ya sarı, ya qırmızı. 2 düzülüş. 2 dənə karandaş olsa, 2 dənə karandaş olsa, ya düzülüş sayı olar. Ya sarı sarı düzəlsən, ya sarı qırmızı, ya qırmızı sarı, ya da qırmızı qırmızı. Burada olur 4 dənə düzülüş. 3'ünü yazanda 8, 4'ünü yazanda 16. Ona göre bir qayda çıxardıblar ki, bir dənə karandaş olanda bu 2 üstü 1 düzülüş deməkdir. 2 karandaş olanda bu 2 üstü 2 deməkdir. 3 olanda bu 2 üstü 3 deməkdir. 2'nin qüvvətləri üstündən göstərilir. Bunu izahlara qulaq asıbsa yəqin ki bilirsiniz artıq. Ona görə deyirəm ki, bir karandaşda 2, 2 karandaşda 4, 3 karandaşda 8, 4 karandaşda 2 üstü 4, 16, 5 karandaşda 2 üstü 5, 32, 6 karandaşda 2 üstü 6, yəni 64, 7 karandaşda 2 üstü 7, yəni 128 dənə düzülüş var. 7 karandaş dediyinə görə 7-yə qədər gəldim. Və məndən sonu sarı, sonu qırmızı ilə bitən dediyinə görə bunlar 2 yerə bölünür də. Yəni sonu sarı, sonu yarı tam tən ortadan bölünür. Yəni 2 dənə karandaşın, bura sarı, bura qırmızı yazıram. Biraz yuxarıdan çəkim. Sarı qırmızı ilə bölürək istəsə, 2 dənə karandaşda biri elə, biri belədir. 4 2 yerə bölünür, 2 2. 8 2 yerə bölünür, 4 4. 16 2 yerə bölündü, 8 8. 32 2'ye böldün, 16 16. 64 2 yerə bölündü, 32 32. 128 2 yerə bölündü, 64 64. Yəni 64'ü sarı ilə bitir, 64'ü qırmızı ilə. 32'si sarı ilə bitir, 32'si qırmızı ilə. Yəni tam yarı-yarıya olan bir prosesdir. Şərtdə mənə nə deyir? Şərtdə deyir ki, 2'dən artıq qırmızı karandaşın yanaşı olmaması şərtlə düzülürsə, 2'dən artıq qırmızı karandaş. Yəni bu nə deməkdir? Bir qırmızı düzdür. 2 dənə qırmızı yanaşı olması düzdür, problem deyil. Amma 3 dənə qırmızının yanaşı olması bir problem yaradır. Ona görə bir dənə qırmızıda problem yoxdur deyə bir karandaşda. Ona görə bu 2 düzülüşə dəymirsən. İkisi də qalır. 2 dənə qırmızının yanaşı gəlməsində problem yaranmır deyə bu düzülüşə də dəymirsən. 2 də qalır. Amma 3 dənə karandaşda qırmızılardan biri problem yaradır. Yəni neynisən? Qırmızı ilə bitən hissədən 4-dən birini çıxsan. Çünki bir dənə problem yaradır. Və yadda saxlayırıq ki, həmişə problem yarananda 1 çıxırsan, sonra 3 çıxırsan, sonra 8 çıxırsan bir qaydası var. 1 çıxıb 3 çıxmaq qaydası həmişə keçərlidir. 1 çıxmaq, 3 çıxmaq. Problem yarandığı an 1 çıxırsan, problem yarandığı ikinci anda isə 3 çıxırsan. 4 4. Mən 4-dən birini çıxdım, burada qaldı. Neçə dənəsi? 3 dənə ehtimalı. Daha sonra 8 8 gəlir. 8 8-də yenə də Fibonacci ardıcıllığına keçə bilərsən artıq. Fibonacci ardıcıllığı nə idi? İkili Fibonacci 2 rəqəm üstə gəlməsi idi. Üçlü Fibonacci 3 rəqəm üstə gəlməsi idi. Dörtlü 4 rəqəm üstə gəlməsi idi. Yaxşı, mən hardan bilim neçəli Fibonaccidən istifadə edəcəksən? Bax, əgər burada 2-dən artıq qırmızı karandaşların yanaşı olmaması şərt deyilsə, bu 2 üstünə 1 gəlirsən eləyir 3. Yəni neçədən artıq deyirsən, o üstünə 1 gəlirsən. 3. Yəni problem 3-də yaranır. Həqiqətən gördünüz, birincidə problem yaranmadı, ikincidə problem yaranmadı, üçüncüdə problem yarandı. Problem neçəncədə yaranırsa, həmin say qədər Fibonacci'dən istifadə edirsən. İndi 1, 2, 4'ün cəmi eləyir neçə? 7. Buradan davamını gətirəm. 7. 1, 2, 3'ün cəmi neçə eləyir? 6. Sonra 2, 4, 7'nin cəmi eləyir neçə? 13. 2, 3, 6'nın cəmi eləyir neçə? 11. Sonra 4, 7, 13'ün cəmi eləyir 24. 3, 6, 11'in cəmi eləyir 20. 7, 13, 24'ün cəmi eləyir neçə? 44. 6, 11, 20'nin cəmi eləyir 37. Bunlar necə tapıldı? Fibonacci ardıcıllığıyla. Yəni 3 dənəsini dalbada topladım. Mən 2 yerə bölmüşdüm. Həm sarı ilə bitənlər var idi, həm də qırmızı ilə bitənlər var idi. 1-də problem yaranmırdı, 2'də problem yaranmırdı, 3'də problem yaranmırdı. Burada 4, burada 3 olurdu. Niye burada 3 oldu? Yenə təkrarlayıram. Qırmızı, qırmızı, qırmızı rəngli düzülüş olmazdı deyirdi. Ona görə 1 çıxdım buradan. Axı 4 4 idi. Ondan bir dənə düzülüş olmadığına görə bura qaldı 3. Ondan sonra davamı Fibonacci ardıcıllığına gətirdim. 1, 2, 4'ün cəmi elədi 7, bu elədi 6. Sonra 3'ünün cəmi elədi 13, bu 3'ünün cəmi elədi neçə? 11. Bu 3'ünün cəmi elədi 24. Bu 3'ünün cəmi elədi 20. Növbəti 3'ünün cəmi elədi 44, növbəti üçün cəmi elədi 37. Məndən də soruşurdu ki,
3 belə karandaşın düzülüşündə bunların fərqi neçə olar? 7 karandaşın düzülüşündə bunların fərqi neçə olar? Mən də baxıram ki 1, 2, 3. 3 karandaşın düzülüşündə bunların fərqi 4 çıxaq 3 bərabər eləyir 1. 4 karandaş bu. 5, 6, 7 karandaş da budur. 7 karandaşın düzülüşündə bunların fərqi olur neçə? 7. Birində 1, birində də 7. 3 karandaşda 1-dirsə, bura olur B bəndi. 7 karandaşda 7-dirsə, üzr sayın D bəndi. 7 karandaşda 7 dənə fərq yaranırsa, burada olur B bəndi. Yəni 1-ə D, 2-yə də B. Bunu belə yazmasaz da birbaşa da deyə bilərdik. Necə birbaşa? Yəni bu birincidə problem yaranmır deyə, bundakı fərq arasındakı fərq neçədir? 0-dır. İkincidə problem yaranmır deyə, aradakı fərq neçədir? 0-dır. Üçüncüdə həmişə bir dənə problem yaranırdı axı. 4-dən 3 çıxdı neçələrdir? 1. Yəni eyni şey gəlib çıxır. Sadəcə oradakı qiymətlər yazmışsan da. Bu dəfə yenə bunların Fibonacci ardıcılığı 3 dənəli Fibonacci'dən istifadə eləmirdik. 3-ün cəmi neçə eləyir? 1. Növbəti 3-ün cəmi neçə eləyir? 2. Növbəti 3-ün cəmi 4. Növbəti 3-ün cəmi isə 7 verir. Bu artıq fərqlərin birbaşa ardıcılığıdır. Fərqlərin birbaşa ardıcılığına baxın. Bir karandaşda, bu 2-də, bu 3-dür, bu 4-dür, bu 5-dir, bu 6-dır, bu da 7-dir. Mənə lazım idi 3. Görsən 3-də 1-dir, birbaşa çıxdı. 7-də nə idi? 7. O da birbaşa çıxmış oldu. Yəni buradakı fərqlərə baxsan, həqiqətən bunların fərqi 0-dır, bunların fərqi 0-dır, bunların fərqi 1-dir, bunların fərqi 1-dir, bunların fərqi 2-dir, bunların fərqi 4-dür, bunların fərqi 7-dir. Aşağıda nə yazıbsan? 0, 0, 1, 1, 2, 4, 7. Eyni şeyə cavab çıxır. Hansını istəyirsənsə o formada həll eləyə bilərsən. Təbii ki, bir dənə problem yarandığı olan hissəni verirsə. Bu da oldu karandaş məsələsindən bağlı olan hissə. Dediyim kimi çox dərinliyə getmədim, çünki bunun xüsusi izahı var. Prosesi bilməlisən, bunu başa düşməlisən. Həqiqətən çətin bir tip deyil. Yəni çətin deyil, başa düşülməyəcək bir tip deyil. Belə deyim, daha dəqiq, daha doğru olmuş olsun. Ona görə izaha diqqətlə qulaq asın. Dərk eləsən ki, bu düzülüş nədir, necə olur, proses nədir, Fibonacci ardıcılığı nədir, niyə çıxıram, niyə toplayıram? Onda bu sualları artıq öhdəsindən gəlmək sənin üçün çox rahatlaşmış olacaq. Bax belə. Bu da 95-ci sualın izahı. Növbəti sınaq izahlarında görüşmək ümidi ilə özünüzə yaxşı baxın, çalışın. Sistemli olun, planlı olun ki, sonunda da nəticəniz ürəyiniz istəyən kimi olsun. Sağ olun, hələlik.